Məsələn, birini deyim, bir dəfə biri soruşdu ki, siz buz texnologiyasına girirsiniz. Mən də utandım, cavab verə bilmədim ki, buz texnologiyası nədir yəni? Dedim, hətta biraz sıxıldım ki, mən onu niyə bilmirəm, o buz texnologiyası. Sonra məlum oldu ki, biz o tükün qreflərini yığanda onu o qabın içərisində buzun üstə qoyuruq. Amma bunu başqa cür reklam edən oldu ki, bizdə buz texnologiyası. Bir ay, iki ay çox yaxşı idi, gözəl idi. Amma indi başıma qaşınma verir, qabıqlanma verir və kəsən kimi də saçlar tökülür. Həmin o preparatların içində nə varsa, yəni 100% bitki tərkibli deyil bu. Çünki bitki o işi görə bilməz. Tala-tala saçları tökür. Yəni o bizim əlimizdən deponu çıxardır. Və ən təhlükəlilərindən biri o kökləri əyir. O köklər həm nazidir, həm kiçilir, həm əyilir, çıxmır da. Bu insan əvvəl gəlsəydi, çox normal, 4000, 5000, 3500, 3000 dəxli yox, bir qref sayı götürüb o problemi həll edərdiksə. Hətta belə bir şayələr yayılır ki, xərçəng yaranma ehtimalı var. Yəni, bir həkim mi dedi sizə, sağ çəkdirən 5 adamda mı gördünüz? Yox, kimsə deyil. Yəni, bunu tam belə səhmiyyətlə deyim, o deyilənlərə qulaq asmasınlar. Klinikada öz pulunu alıbdır, yəni, qəbul üçün pulu alıb. Yox, eləməyəcəmsə, gedib pulunu geri alır. Yəni, burada çox sadə bir şeydir. Gəlməkdən qorxmasınlar. Yəni, mən gedib söz soruşmaq pulundandır deyə belə düşünməsinlər. Yəni, söz soruşmaq pulundan deyil. Zeytun bağları yağı, təbiətimizin sovqatı. Salam dostlar, hər vaxtınız xeyir olsun. Yenidən Deməkdəmə kanalında marifləndirici bir müsahibə ilə sizin görüşünüzə gəldik. Qonağımız dermatoloq, saç həkim ustası Şövqü Salahovdur. Şövqü bəy, xoş gördük sizi. Xoş günüzə gəlmişik. Bağda bəy, darıxmışdım sizləri, çoxdan da görmürdüm. Yaxşı olasın. Yaxşı olun, biz də elə darıxırıq, arada qaçırsınız Özbəkistana. Dostlar, deməli bu videoya daha çox saç əkdirmək istəyən və yaxud da bir dostunun və yaxud da həyat yoldaşının saçını əkdirmək istəyən, ondan narahat olan insanlar izləsin və izləyərkən xahiş edirəm videonu bəyənin ki, daha çox insana çatsın, daha çox insan bu videodan yararlansın. Şövqə kim? Bax, indi saç əkdirməklə bağlı sizə müraciət edirlər və bir çox həkimlər var saç əkirlər. İndi dərmanları da reklam edirlər. Bir çox dərmanlar var ki, internetdə mənim qarşıma çıxır ki, bunlar saçı çıxarır. Bu dərmanlar varsa, saç çıxaran dərmanlar varsa, saç həkiminə nə ehtiyacı var? Bahadır bəy, mən çox təşəkkür edirəm bu suala görə. Yəni, yaxşı ki, bu sual verildi. Çünki pasiyentlər tərəfindən bu bizə çox verir. Bu suallar həm yazılır, həm gəlib soruşurlar və haradasa da haqlıdırlar. Yəni, amma bir cavabı var. Baxın, bir var reklam, antireklam. Yəni, bu suallara girmək istəmirəm. Nəyisə tərifləmək, nəyisə pisləmək. Amma tam səmimi bir həkim ki, mən birinci qeyd edirəm ki, mən dəri həkimiyim, dermatoloqam. Sonradan saç həkimi ilə məşğul olmuşam. Hətta deyim, hobbi kimi məşğul idim, amma indi professional saç həkimi ilə məşğulam. Bu da bir səmimi itiraf. Neçə ildir? Artıq 5 ildən yuxarıdır, 6 ildir ki, bu sahədə məşğulam. Son dönəmlər, son illər, bir neçə ildir deyim ki, bəli, reklamlar gedən preparatlar var. Saçı belə çıxardır, şəkillər qoyurlar, real şəkillər də var. Burasını qeyd edeyim ki, o saçı həmin o dərmandan ad çəkməyəcəm. Baxın, məsələn, mən də demişəm bir neçə dəfə, minoksil deyilən dərman var, onay almış, peçat almış, o dərmanla bizim işimiz yoxdur. Bu üzərinə bitki tərkibləri yazılıb. Güya ki, içərisində bitkilərdir. Amma elə deyil, çünki bitkilərin elə bir effekti yoxdur. Mən onun tərkibini dəqiq bilmirəm. Yəni, istəmirəm yalandan danışam. Mən sırf praktiki tərəfdən demək istəyirəm. Yəni, bildiniz, gördüyümü demək istəyirəm ki, gəlib, məsələn, soruşurlar ki, saç çəkdirmək, amma belə bir dərman var. Əvvəllər çox da onunla rastlaşmamışdıq, amma indi onun çox yan təsirlərini görürük, çox pis təsirlərini. O tərkibində, bəlkə də kimsə onu öyrənibdir, məşğul olub bilir. Amma çıxardır da, faktiki. Çıxardır, o saç çox belə uzanan saçlar deyil. Bəli, saç çıxarda bilir, qaralır, belə deyək də, o ağ hissə var, ha. Ora qaralır, örtülür, amma o saç uzansın, bərbərə geçsin, qırxılsın, belə bir şey olmur. Və ikinci bir tərəf var. O preparatı kəsən kimi saç tökülür, sən onu istifadə elədiyin müddətdə çıxır. Hətta indi bu artıq bir var 50 ilin, 100 ilin məlumatıdır. Bu son 5-6 ildə rastlaşdığımız bir prosesdir. Bundan görürük ki, artıq nəticələr çıxardırıq. Və 100-100 deyirəm sizə, biri var belə yuxarı-aşağı faiz, 100-100. 10 nəfər istifadə eləyibsə, onun da dediyini deyirəm ki, və yarısında saçı çıxartmır bu heç. Mən saçı əmələ gətirdiklərini danışıram ki, vururdum doktor, bir ay, iki ay çox yaxşı idi, gözəl idi. Amma indi başıma qaşınma verir, qabıqlanma verir, məni narahat, allergiya verir və kəsən kimi də saçlar tökülür. Bu heç də qorxulu deyil. Mən yaxşı sual onun üçün dedim, sual çox yaxşı sual idi. Onlar da dərmandır, vurdun,
Çıxartdı, sonra kəsdin, saç töküldü. Bu bir normal aldı. Bunun anormallığı o tərəfdədir ki, həmin o preparatların içində nə varsa, yəni 100% bitki tərkibli deyil bu. Çünki bitki o işi görə bilməz. O nəsə qat, bəzən deyilər qadın hormonları var, inandırıcıdır. O estrogen. İnsanlar ki, onu istifadə edir 3 ay, 5 ay, 6 ay, 1 il, müəyyən bir müddət sonra kəsir. O insanlara saç əkimində çox əziyyətlə üzləşirik. Birincisi nə olur? Arxada depo, biz ənsə nahiyə var da, ora depo deyirik. Saçı oradan alırıq əslində və önə köçürürük. Özə ora heç kəs və insanlar nə deyir? Doktor, mən ora vurmamışam ki, mən saçımın bu hissəsinə vurmuşam, tökülən yer. Dəxli yoxdur, qana keçir və saçın follikullarını, kökünü məhv edir, kiçildir, balacalaşdır. Çox bəlkə də yaxşı saçı var idi. Biz onu vurmasaydı, ona yaxşı saç əkərdik və çox gözəl nəticə alardıq. Artıq onu 3 ay, 5 ay istifadə edib, sonra da istifadə eləməyib gəlib. 100-100 həmin arxadakı saçlar, depodakı saçlar, köklər nazilir, kiçilir, əkimə yararsız olur. Bu bir. İkinci, qabaqlar hər evdə qəvə palaz olurdu, güvə düşürdü, deyirlər, güvə yeyibdi belə, orasını, burasını, paltarı yeyirdi. Həmin arxa hissəni elə bir güvə yemiş kimi tala-tala saçları tökür, yəni o bizim əlimizdən deponu çıxardır və ən təhlükəlilərindən biri saçın kökü, belə deyim də, biz onu işləyəndə belə 3 milli, 4 milli də kök var, çıxardırıq, düz köklərdir, çox rahat çıxır və qabağa əkirsən, ön istəyə əkirsən, o kökləri əyir. Bax, mən bunun mexanizmini deyə bilməyəcəm, niyə əyir, amma gördüyüm nəticə budur. Kim onu istifadə edibsə, o köklər həm nazilir, həm kiçilir, həm əyilir, çıxmır da. Bu, onu ki, pinsetlə toplanır, indi o iş gedişində bəzən videolar qoyuruq da, görürlər. Onu, o saçı çıxartmaq da olmur. Yəni, bu insan əvvəl gəlsəydi, çox normal, 4000, 5000, 3500, 3000, dəxli yoxdur, bir qrev sayı götürüb o problemi həll eləyərdiksə, artıq onun saçından əvvəlkindən iki dəfə çıxacaq, çox çətin çıxacaq, yararsız olacaq. Keyfiyyəti aşağı olacaq və hətta o əkilən saçların tutmama ehtimalı var. Bax, bu bir antireklam olmasın, xahiş edirəm. Amma mən gördüyümü deyirəm. Həmən o reklamda olan ki var, vuracaqsınız, bir rolik deyirlər, roliklə vurulur, hansısa bir belə fırlanan bir əşyada onunla vurulur, vurursunuz, belə olacaq. Onun nəticəsi saç əkdirmək fikri varsa ona getməsin. Yox, ömrü boyunu istifadə edəcəksə eləsin. Saç həkimindən danışırıq və hər bir belə deyək də tibbi prosedurun yan təsirləri də var. Təbii ki, saç həkiminin də yəqin ki olar. Yan təsirləri bir yana qalsın. Hətta belə bir şayələr yayılır ki, xərçəng yaranma ehtimalı var hətta saç. Ümumiyyətlə saç əkdirəndən sonra bir pasientin hansı problemlərlə qarşılaşa bilər gələcəkdə? Bax, bu da maraqlı sualdır. Və doğrudan o xərçək sözünü deyiliriz. Doğrudan insanlarımızın beyni qorxublar. İnsanları da qanamaq olmur. Qorxurlar hər bir şeydən. Amma bəzən mən soruşuram, deyirəm ki, onu kim dedi? Yəni, kim onunla rastlaşıb ki, xərçək məsələsini? Saç əkdirdi, bunun başında xərçək yarandı. Yəni, bir həkim mi dedi sizə, saç əkdirən 5 adamda mı gördünüz? Yox, kimsə deyir. Yəni, bunu tam belə səmiyyətlə deyim. O deyilənlərə qulaq asmasınlar. Saç həkimindən sonra problem ola bilər. O saçın əkilmə qaydasında düzgün olunmur, riayət olunmursa, orada mikrop düşərsə, infeksiya olarsa, o xəstənin yanaşı bir problemi var isə, ağır şəkər xəstəliyi var isə, başqa bir kimyəvi dərmanlar qəbul, yəni saysız bir şeylərdən, əgər bu həkim qeyri-professionaldırsa, bəzən də deyəcəm bunu, həkim deyil, ümumiyyətlə həkimliklə əlaqəsi olmayan bir insandır, saç çəkir, bilmir o gedişat. Sadəcə belə görüntü olaraq vizual öyrənib, amma arxasını bilmir də. Bildi, yəni açılan kanallarda sıx açdı, qanamanı kəsdə bilmədi. Çox-çox səbəblərdən yan təsir ola bilər. Burada yan təsirlərini qabaqlamaq üçün başdan sona qədər professional yanaşmaq lazımdır. Xəstə dəyərləndirməlidir, təzyiqi, şəkəri, başqa yanaşı xəstəliklər varmı, bütün alətlər steril olmalıdır. Və o sahəyə uyğun əkilməlidir, nə az əkilməlidir, nə çox əkilməlidir. Amma xərçək deyilən bir problem yoxdur. Yəni, belə bir problem yoxdur. Əgər bir insanda Allah uzaq eləsin, Allah heç kəsə elə bir dərd verməsin, amma var etsə bəzənində sonradan üzə çıxdısa, onun saç həkiminə əlaqəsi yoxdur. Yəni, saç əkdirdin, normal bitdisə, artıq normal şəkildə davam eləyə bilər. Normal davam eləyəcək. O baxır, elə yerdən götürülübsə ki, bəzən ömürlük qala bilir, yox, qeyri-professionallıqdır. Elə bir sahədən götürüb ki, töküləcəkdir, burada da töküldü. Onlar başqa bir şeydir. Amma əsas insanların beynində ya qalmasın ki, mən saç əkdirəndən sonra çox böyük, yəni, beyin sümüyünə mi təsir edəcək, belə suallar var. Beynimə nə təsir edəcək, beyin nə əlaqəsi yoxdur. Belə bir məlumat yoxdur. Sümüyün üzərində dəridir, dəridə də 2 milli, 3 milli kanallar açılır. Zaten o şişirdiləndən sonra heç bir sümüyə müdaxiləmiz yoxdur, irin damarlara müdaxilə yoxdur. Yəni, orada xərçək riski deyilən bir şey yoxdur. Belə bir şeyə narahat olmasınlar. Növbəti sualımız görünüşlə bağlıdır. Yəni, suallar bir-birindən bağlıdır əslində. Hə.
Bir çox insanlar düşünür ki, saç əkdirəndən sonra görünüş yaxşı olmayacaq, necə alınacaq. Bəziləri fikirləşir ki, bir yerdə çıxacaq, o bir yerdə çıxmayacaq. Ümumiyyətlə, məsələn, qonşum əkdirib yaxşı görsənmir bu şəkildə. Tamamilə düz. Yəni, görünüş baxımından bir pasiyentə tam, belə deyək, qəşəng görsənmək üçün eləyirlər də onu. Təminat verə bilirsiniz. Tamam, bax, gözəl sual ya, suallar maşallah bir-birindən gözəl gəlir. Baxın, burada dəyərləndirilməlidir. Yəni, o aşıq gördüyün çağırar, belə bir misal var. Bəli, qınamırsan. Əgər bu görübsə, qonşuda saç əkdirib, çox pis bir nəticə görübsə, qorxacaq. Və düşünəcək ki, bu belə olur. Çünki bir insan ömründə bir dəfə, ya iki dəfə saç əkdirər də. Yəni, uşaqlıqdan bəri 20 dəfə saç əkdirməyib ki, bilə prosesləri. Amma burada həmin o saç əkdirmə pasiyent də deyil. Saç əkdirib, gözəlləşmək istəyən, daha fərqli görsənmək insanla danışanda onu dəyərləndirib, ətraflı başa salınmalıdır. Əgər burada nə önəmlidir? Birinci növbədə yenə deyirik, həkimin və o komandanın profesionallığı çox önəmlidir. Yəni, sifətə uyğun, başa uyğun saç əkilməlidir. Bu bir sıxlıq deyilən bir şey var. Yəni, bir kvadrat santimetrə düşən sıxlıq var. Nə ondan aşağı əksən, ortaya bir yaxşı iş çıxmayacaq. Yəni, görüntü zəif olacaq. Seyirək, xoşa gəlməyək. Normanı və mükəmməli eləsən, gözəl olacaq. Ondan da çox irəli getmək istəsən, başqa ağırlaşmalar çıxacaq. Bayaq qeyd eləmişdik. Orada qan dövranı pozarsan, nekroz yaradarsan, yəni, olmaz. Bir norma var. Yəni, zaten Allahın yaratdığını bəndə yaratmaq gücündə deyil. Allahın verdiyini bəndə eləyə bilməyəcək. Amma bir mükəmmələ yaxını, yəni ən ideala yaxın nədir, onu eləmək, o da həkimin profesionallığının asılıdır. Saçın quruluşuna baxsan, bunu əvvəldən demək lazımdır. Ki, məsələn, biz pasiyentlərə çox zaman deyirəm, yəni saç əkdirmək istəyənlər. Sənin saçın sıxlığı çox azdır və yetərincə, məsələn deyim də, bu saçı düzəltmək üçün bizə 6000 qrif lazımdır. Qrif tükün kökünə deyirlər. İndi bir köklü olar, üç köklü olar, o artıq onun şansınadır. Yəni. Amma səndə buradan 2000 çıxacaq, yaramayacaq. Bu işi görməyəcək. Yəni, o da məsələn... Başqa adamdan da götürmək yox, mümkün olur. Deyil, mümkün deyil. Sinədən, qoldan. Zaten. Baxın, bu da yaxşı sualdır. Reklamı da gedir. Sinədən götürürük, qoldan götürürük deyilir. Amma sinədə, qolda nə bilim, olan tükülər bir köklüdür. Və tük effektində deyil, burulur, qıl effektindədir. O saçda nə tək, bax, sinədən bəzən deyirlər ki, doktor, mən baxın, sinəmdə görür nə qədər. Mən deyirəm, özüm bax gör, ondan başında belə tük olsa xoşun gələrmi? Yəni, o bir reklam tərəfidir. Mən məsləhət görmürəm. Sinədən götürülən tüklərlə nəticə alınmayacaq. Bir köklü, burulan tüklər başda da burulacaq, bir köklü olacaq, effekt alınmayacaq. Ancaq yalnız öz saçından, arxa nahiyəsindən, depodan götürülməlidir. Baxırsan ki, tükləri seyrəkdir, nazik tükləri var. O effekt olmayacaq. Yəni, və yaxud da ki, məsələn, deyir ki, baxır, yəni, bu saçı baş tökülən nahiyə böyükdür, arxada çox az bir deposu var. Amma deyir ki, mən qalın, sıx saçlar istəyirəm, mümkün deyil. Yəni, zorlamasın. Əgər bir-iki dənə profesional həkimin bu işi görən mütəxəssisin yanına gedibsə, ona mən əminəm ki və görürəm ki, bu işi profesional bilənlər deyirlər, sözün düzünü deyirlər. Yəni, bu səndə saç alınmayacaq, getməz, zorlamasın o işi. Yəni, gedəcək bir adam nəyinsə xatirinə keçəcək və ömrü boyu peşman olacaq, yəni onu əkdirməyinə görə. Yəni, görüntü olaraq profesionallıq lazımdır, yerində dəyərləndirməlidir. Sənin saçına 3000, 4000 qrif lazımdır, arxada bu çıxacaq, çıxacaqsa bu nəticəni alacaq. Yoxdursa, yəni əlbəttə ki, görüntü pis olacaq. Bu artıq onu da və ətrafı da özə qızıqlandıracaq. Saç əkdirməklə bağlı məsələlərdən biri də qiymət məsələsidir. Bizim qarşımıza çıxır reklamlarda. Belə çox ucuz əkən də var. Məsələn, 1000 manata əkən də var, 3000 manata da əkən var. Və qiymətlər şərt ola bilər. Buna ilə bağlıdır. Yəni həkimin özünün mi qoyduğu bir şeydir mi, yoxsa? Onu siz nə qədər sual verirlər. Yəni deyir ki, doktor, biz çaşırıq, deyir, baxırıq burada, bu qiymətlər nə görə, çox sual gəlir ki, bu nə ilə bağlıdır? Yəni, niyə belə bir yerdə çox bahadır, bir yerdə, yəni ucuz deyim, ona baxanda çox aşağıdır, yəni o qiymətə görə. Niyə sizdə belədir, niyə başqasında belədir? Baxın, mən bir şey deyim, əvvəl hər bir şeyin maya dəyəri var, istifadə olunan dərmanlar, tutaq ki, yerin arendası, belə deyək, orada olan komandanın əmək haqqısı, sənin çəkdiyin əziyyət, bunlar fiksasiya olmuş xərclərdir, yəni bu labüddür, bu xərc çıxacaq. Yəni artıq bunu sən işçiyə, o dərmanlara, hətta orada nə bilim, elədiyin nahara, hər bir şeyə xərcləyirsən. Və bir də əziyyətvə görə əlavə istədiyin pul var. Mən o kimsə çox aşağı qoyub, kimsə çox yuxarı qoyub, onu bir söz deyə bilmərəm, yəni düzgün gəlməz. Yəni aşağı qoyana deyim, o pis iş görür, yuxarı qoyana deyim ki, o... Belə yox, o düzgün, mən sadəcə öz tərəfimdən deyə bilərəm ki, mənim təklif verdiyim qiymət, yəni saça baxandan sonra verdiyim qiymət, bunu tam əminliklə, səmiyyətimlə deyirəm. Ən mükəmmələ yaxın işi görürəm, aydındır, yəni ən mükəmməl nədirsə, çalışıb o işi görürəm, istəyir görüntü olaraq, istəyir sıxlıq olaraq, yəni buna çalışıram.
bütün gücümle, vicdanımla, səmiyyətimle və qoyduğum qiymətdə ən ideal qiyməti qoymuşam. Yəni o əziyyətimə qarşısında yox, elə deyil. Yəni məsələn deyirlər ki, başqa yerdə çox bahadır, sizdə ondan 2 dəfə ucuzdur. Niyə belədir? Adamlar biraz da onun qorxuları deyirlər ki, o bilmirəm. Yəni onun pisliyinə yaxşı bir söz deyə bilməyəcəm. Yəni ya bizim millətdə belə bir psixologiya var ki, yəni ucuz görəndə qorxur, baha görəndə də deyir ki, pulum çatmır. Yox, biz çalışmışam ortanı tutmağa, ən yaxşı işi görməyə və ona uyğun da qiymət demək. Və 3000 eləyən nə eləyir? 3000 eləyən nə eləyir? Əlavə nə olur? Valla, hər halda mən o ən mükəmməlini görməyə çalışıram. Yəni, görürəm. Ola bu, bir söz deyə bilmirəm. Yəni, onun yəqin ki, qazanmaq istəyəndən asılıdır da. Ola bilə, biri çox qazanmaq istəyər. Yəni, belə də bir şey var. Şövqə həkim, saç əkən bir çox insanlar var. Hətta mən qarşıma çıxıb saç əkməyi öyrənən kurslar da var. Hətta xaricdə var, bilmirəm, Azərbaycanda var, yoxdur. Saç əkməkdən ötürü, bu sadə bir prosedurda, belə deyək, öyrənəndən sonra öyrənib bilən adam üçün də. Sırf həkim olmaq vacibdir, tibb universitetini bitirən sizin kimi, məsələn, dermatolog olmaq vacibdir. Belə saçınız olmasa, fikirləşərdim bu suallara görə, yəqin saç əkdirməksən, maşallah, saçınız da gördü. Yəni, baxın, belə deyək də, saç, bu saatların sahilə məşğul olanlar var. Məsələn, mən özümü götürəndə baxıram ki, məndən əvvəl də məşğul olanlar var, məndən sonra da məşğul olanlar var. Yeni bu belə, sahədə bu. Hə, bu yeni sahədə. Yəni ki, və bu olacaq, olmalıdır. Kimisə pisləmək, tərifləmək düşünmürəm. Yəni, heç kəsin işinə qarışmaq fikrim yoxdur. Amma bu bir cərrahi müdaxilədir. Yəni, bir insanın insan taleyidir, insanın orqanizmi oynayırsan. Ola bilər ki, bunu baxıb kənardan görüb, onu belə görüntü olaraq görüb tətbiq eləmək olar. İndi əli də cəhddir, sürətlidir. Amma heç kəsə də arzulamıram. O saç çəkənlərin heç birinə belə arzulamaram ki, onların bir problemləri olsun saç çəkimində. Nəsə bir, elə bir şey heç kəs arzulamaq olmaz. Yəni, insan zaten nə arzulayırsan o da qarşıva çıxır. Allah hər kəsə kömək olsun deyərəm. Amma əgər bir, məsələn, mən dərə həkimiyəm. Dəri ilə bağlı mənim yanıma gəlirlər. Dəri ilə bağlı nə tibb bacısının yanına gedirlər, nə müəllimin yanına gedirlər. Belə deyir, nə gedib taksi şoförünə soruşurlar və yaxud da ki, ürək həkiminin yanına gedib məsləhət almaq olar, amma mənim psoriaz xəstəliyinə bağlı gedib heç nevropatoloqla müalicə almırlar. Gəlirlər ixtisasın yanına. Bax burada da bir dənə bu şey unudulur. Əgər bu saçdan gedirsə, dəridən gedirsə söhbət. Bu dəri həkiminə aid bir sahədir. Dermatoloqlara. Çünki dərinin quruluşunu bilən də dermatoloqdur, həkimdir. Həmin o qan damı orada ağırlaşma olsa onun da qarşısını almağı həkimdir. Əgər özünün gücü çatmayacaqsa başqa həkim kollegaları olan da həmin həkimdir. Tutaq ki, bir reanimasyon tədbiri var. Hər halda dəri həkiminin tanışı var, anesteziyoloq, reanimatoloq və ya da bir nevroloji vəziyyət yaranarsa, bir gərginlik. Hətta mən bildiyim bu son dövrlər gözəllik salonunda da eləyirlər bunu. Bəli, eləyirlər. Oğlum, mən deyim ki, mən yəni təəssüf deyirəm, başqa bir şey çünki olmaz. Kim eləyir? Ona bir söz demirəm, o mənim fikrimcə olmaz, çünki bundan həkim məşğul olmalıdır. Yəni, həmin ərəfədə bir tibbi müdaxilə bəli, gərək olsa, olarmı? Bəli, niyə olmur ki? Bəs bayaqdan daha çox nə, şey olabilir. Məsələn, birinci arzuladım ki, olmasın, amma qanaxma ola bilər, təzyiqi düşər, xəstə kollapsa düşər, başqa bir fərqli-fərqli ağırlaşmalar üzə çıxa bilər. Mütləq həkim olmalıdır ki, ona vəziyyətdən çıxarsın. Amma çox şey, amma burada həkim olmalıdır, düşünməlidir. Yəni, həkim olmayan adamın nə cür müdaxiləsi olacaq orada? Yəni, niyə biləcək ki? Zatən bunu gördüyü iş budur ki, oradan götürüb kanalaçılara qoymaq. Xəstəxana şəraitində olmalıdır. Xəstəxana şəraiti olmalıdır. Ətrafda, yəni ona o sahədə bir problem çıxarsa ona müdaxilə edən başqa həkimlər olmalıdır. O həkimlər bu həkimi tanımalıdır. Yəni bir bağlantı olmalıdır. Ona görə deyirəm ki, hər işin özünün görəni var da, hər sahənin özünün professionalından soruşulmalıdır. Son sualımı da verim. Azərbaycanda bəzi insanlar, elə biri mənim dostum var. Azərbaycandakı həkimlərə etibar eləmirlər bu sahədə. Biraz pulları çox olan adamlar da. Deyirlər, Türkiyədə gedib işləyirlər. Türkiyədə həkimlər siz elədiyinizin nəyini artıq edirlər və yaxud da sizin aparatınız olan aparatından nədə dala qalır? Baxın, qardaş ölkədir Türkiyə, başımızın tacıdır. Mən də sahəm gedib Türkiyədə öyrənmişəm. Burada nə buyurun, getmişəm, orada onu işin professional bilənlə öyrənmişəm, gəlib tətbiqə üzərində çalışmışam. İstəyir Türkiyə, istəyir Azərbaycan, istəyir İrandan, başqa, bizə yaxın olan. Bu işi yaxşı görənlər var, bu işi orta görən var və bu işin heç bilməyənlər var. Amma ola bilər ki, reklam olsun. O biraz şans əsəridir ki, gedib kimə düşəcək? Yəni, bu işi görənin məlinə düşəcək, Türkiyədən. Yoxsa Türkiyədən danışıram. Amma burada olmağı nədir? Yəni, dəxli deyirək, şövqü doktorun yanına gəlsin, başqa həkimin yanına gitsin. Burada da bilir ki, nə olsa gəlsə, ora əli çatmayacaq. Yəni, bunu məsləhət kimi deyirəm. Əkdə qayıtdır. Biz əkdə, hər ayını nəzarət edirik, mən özüm şəxsən.
plazma terapiya eləyirəm, baxıram vəziyyətinə. Oradan bir şey olanda, bir qaşıntısı olanda onu dərman yazıram. Bir irinləmə olanda bir dərman yazıram. Yəni ki, tək əkdim, Türkiyə gedəndə belə əkdi gəldi. Nə isə olsa, əldə satmayacaq, heç nə də eləyəməyəcək, heç əlaqə saxlaya bilməyəcək. Çünki onlarla əlaqə saxlamaq olmur. Yəni Türkiyədə, kənarda da yaxşı işini görənlər var, işini bacarmayanlar var. O artıq o insanın şansına baxır, amma burada yerini dəyərləndirmək qaldı ki, bizim həkimlər hər sahədə çox gözəl həkimlərimiz var. Yəni tam səmimiyyətlə deyirəm, cərrahiyyədən tutmuş nevroloji, ginekoloji işini mükəmməl bilən insanlar var, canını qoyanlar var. Bizim həkimlərimizin, mən terapevtik profildən danışıram, cərrahlarda başqa, bizim həkimlərimizin bir kölgədə qalmasının əsas səbəbi keyfiyyətsiz dərmanlardır. Bir də texnologiyası eynidir, məsələn, Türkiyədəki texnologiya ilə buradakı texnologiya. Sadəcə ola bilər ki, adi bir şey, sənin gördüyün adi şey, o başqa cür reklama mindirsin. Məsələn, birini deyim, bir dəfə biri soruşdu ki, siz buz texnologiyasını əkirsiniz, mən də utandım, cavab verəmədim ki, buz texnologiyası nədir yəni? Dedim, hətta bir az sıxıldım ki, mən onu niyə bilmirəm, o buz texnologiyası. Sonra məlum oldu ki, biz o tükün qreflərini yığanda onu o qabın içərisində buzun üstə qoyuruq. Ki orada qızıb çox şey olmasın, belə sərində qalsın. Yəni 4-5 saat əkilən müddətdə istidə qalmasın. Amma bunu başqa cür reklam eləyən olur ki, bizdə buz texnologiyası. Buz texnologiyası. Yəni insan da bilmir, o da onu bir şey, belə bir şey. Buz döyüşü var tarixdə. Buz döyüşü o da yadımdan. Neçə, hansı illə? 11-ci əsr nə idi o? Paltava döyüşü, buz döyüşü. O vaxt elə yolunda. Belə, Şəhqi doktor, məncə saç əkdirmək istəyən adamlar üçün xeyli aydınlandılar, xeyli suallarına cavab oldu. Hansısa bir sualınız qalıbsa, bax elə bu videoda, video boyu gördüyünüz nömrəyə yaza bilərsiniz, Şövqə kimi əlaqə saxlaya bilərsiniz. Yəni, deyim onu, üzr istəyirəm, söz gəlsin. Çoxdur suallar, mən hər kəsə cavab verə bilmirəm. Köməkçi var, asistent var, o cavab verir. Baxın, əgər tam səmimiyyətimlə deyirəm, bir adama kömək eləmək mümkünsə mən çalışıram, amma o xəstəni görmədən, eləmədən çətindir və dediyim sözlər əksinə ola bilər. Ona görə bəzi deyirlər ki, yazdıq orada həkim cavab vermədi, həkim cavab vermir. Artıq mən ona baxsam, gərək ümumiyyətlə xəstələrlə işləməyəm. Elə oturam ancaq telefonda cavab verəm. Mən işim səhərdən axşama qədər pasientlərə baxmaqdır. Saç həkimi də olsun, istəyir dəri xəstəyi də olsun. Suallar varsa yönləndirəndə köməkçi baxır. Ona görə deyir ki, bax, həkimin vaxtı budur, gəl, baxsın. Hətta belə deyim, biraz ola bilər etikdən kənara çıxır, bunu deyim. Məsələn, düşünürlər ki, gedəcəm, ora bir pul götürəcəm klinika, bir şərtləri vardır. Həkim baxdı, bəlkə heç şey deyil. Yəni, mən həkimlik deyil. Bax, burada da problem yoxdur. Klinika qəbul üçün müəyyən bir ödəniş alır. Xəstə gəlir müəyyən, pasient gəlir, baxıram. Mən onu müalicə eləyəcəmsə, zaten deyirəm, klinikada öz pulunu alıbdır, yəni qəbul üçün pul alıb. Yox, eləməyəcəmsə, gedib pulunu geri alır. Yəni, burada çox sadə bir şeydir. Gəlməkdən qorxmasınlar. Yəni, mən gedib söz soruşmaq pulundandır deyə belə düşünməsinlər. Yəni, söz soruşmaq pulundan deyil. Amma görmək, üzbəyüz danışmaq daha faydalıdır. Və dostlar, videomuzu bəyənin, kanalımıza abunə deyilsinizsə, abunə olun. İzlədiyiniz üçün təşəkkürlər, Şövqi bəy. Mən təşəkkür edirəm. Sağ olun. Qaraciyər sirozuna aparır. Maarifləndirici video ilə qarşınızdayıq. Yəni, bir saçdan ötürü həyatı məhv eləməyə dəyərmi?